Mən şəhid general mayor ola həşim olam. Mən şəhid polkovnik İlqar Mirzəyev. Mən şəhid Mustafazadə Elçin Arifoğluyam. Şəhid Gizir Babayev Yaşar Varisoğluyam. Mən şəhid Namiq Ajanoğlu Əhmədova. Mən şəhid mayor Anar Novruzova. Mən şəhid Çavuş Sadıq Orfuqar Lətifoğluyam. Mən baş əsgər Məmmədov Elşad Dönməzov. Mən şəhid baş əsgər Daşdəmirov Xəyyamam. Mən şəhid baş leytenant Rəşad Rəşidoğlu Mahmudov.